ABŞ Ebola virusundan ən çox insanın öldüyü Liberiyada hələ ki sınaq mərhələsində olan dərmanların göndərilməsinə razılıq verib. Səhiyyə Nazirliyinin nəzdində fəaliyyət göstərən Amerika Qida və Dərman İdarəsi Liberiya hökumətinin məsələ ilə bağlı tələbinin təmin ediləcəyini açıqlayıb. Ebola virusunun 29 nəfərin ölümünə səbəb olduğu ölkədə 3 böyük əyalətdə ümumi qarantin tətbiq edilir. Virusun ən çox yayıldığı Gvineya, Sierra Leone və Liberiyada isə fövqəladə hal elan edilib. Ümumdünya Səhiyyə Təşkilatının məlumatına əsasən, Qərbi Afrikada bu ilin əvvəllərindən etibarən 932 nəfər virusla dünyasını dəyişib. İsrail ilə Həmas arasında gəlinən sonuncu atəşkəs razılığının ikinci günündə İsrail əsgərləri Qəzzanın içindən çıxarılaraq sərhəd ərazilərinə yerləşdirilib. Tərəflərin Misrin vasitəçiliyi ilə imzalanan müqaviləyə riayət etdikləri bildirilir. Yüz minlərlə fələstinli öz torpaqlarında vətənsiz qalıb. Sığındıqları BMT düşərgələrindən atəşkəs zamanı geri qayıtmaq istədikləri evlərinin yerində xarabalıq qalıb. Qəzzallar həyatlarını davam etdirmək üçün beynəlxalq yardımlara möhtacdır. Belə ki, Türkiyə İsrailin hücumları zamanı yaralanan qəzzalların müalicəsini öz üzərinə götürüb. Qətər isə Qəzzada hər bir ailəyə nəqd maddi yardım edib. Ən böyük elektrik stansiyasının sıradan çıxdığı Qəzzaya generator və tibbi yardımlar çatdırılır. Ümumdünya ərzaq proqramı çərçivəsində isə indiyə qədər 730 minə yaxın insana ərzaq paylanılıb. Çinin cənub-qərbi selə məruz qalıb. İki gündür davam edən leysan yağışlar bölgədə su basqınlarına səbəb olub. Rəsmilər ən az 9 nəfərin öldüyünü, 11 nəfərin isə itkin düşdüyünü açıqlayıb. Bölgədən 3 minə yaxın insan evakuasiya olunub. Çin Meteorologiya İdarəsi leysan yağışlarının Yunnan vilayətində hələ bir neçə gün hökm sürəcəyinə dair xəbərdarlıq edib. Rusiyanın Ukrayna üçün təklif etdiyi humanitar yardım dəhlizinin açılması rəsmi Kiyev və Qərb ölkələri tərəfindən isti qarşılanmayıb. NATO baş katibi Anders Fogh Rasmussen Rusiyanın Ukraynanın şərqinə müdaxilə edə biləcəyində narahatlıq duyduqlarını bildirib. Stat: Biz Rusiyanın humanitar yardım bəhanəsi ilə belə bir əməliyyata hazırlaşdığını bilirik. Onların Ukraynada qeyri-qanuni hərbi əməliyyatlar zamanı istifadə edəcəkləri hərbi birləşmələr yerləşdirdiklərini görürük. Ukrayna Milli Təhlükəsizliyi və Müdafiə Şurası isə sərhəddə 10 minlərlə rus əsgərinin yerləşdirildiyini və ağır silah sayının da artırıldığını bildirib. Ukrayna ordusu Donetski nəzarət altına keçirməyə hazırlaşır. Donetskdə Rusiya tərəfdarı separatçıların mövqeləri top atəşinə tutulur. Hollywood'un sevilən ulduzlarından olan Amerikalı məşhur aktyor Robin Williams vəfat edib. Kaliforniyadakı evində dünən cəsədə aşkarlanan Williams 63 yaşındaydı. Polis məşhur ulduzun intihar etmə ehtimalının yüksək olduğu qənaətindədir. Menecer isə Robin Williams'ın uzun müddətdir depressiyada olduğunu açıqlayıb. Kinosevərlərin Ölü Ozanlar Dərnəyi və Cumanci kimi filmlər ilə yaddaşlarını həkk etdiyi aktyor 1998-ci ildə ən yaxşı ikinci dərəcəli kişi aktyor nominasiyası üzrə Oscar mükafatına layiq görülmüşdü. Daha çox komediya filmlərində rol almağına baxmayaraq, bu mükafatı ona psixoloq rolunu canlandırdığı Can Dostum adlı film qazandırmışdı. Çoxu yahudilərdən təşkil olunan bir qrup Amerika vətəndaşı İsrailin Qəzzaya hücumlarına etiraz edib. Aksiyaçılar BMT-nin baş qərargahının qarşısında şamlarla təəssüf edirik yazdıqdan sonra Fələstin üçün dua edib. Fələstinə dəstək məqsədi ilə keçirilən aksiya New Yorkda təhsil alan Suriya əsilli müsəlman və İsrail əsilli yahudi iki tələbə tərəfindən təşkil olunub. Hücumlar zamanı həlak olan fələstinlilərin adlarını və boş arzu plakatlarını yerə sərən Darviş və Qutman adlı gənclər Amerikada yaşayan yahudilərə üzərində yahudi və ərəblər düşmənlikdən əl çəkin. Fələstinli və İsrailli də insan deyilmi? Onların ölümü bizim itkimiz deməkdir. İndi deyilsə nə zaman? Yazılan devizlər paylayıb. Polisin müdaxiləsi ilə qarşılaşmasına baxmayaraq aksiya baş tutub. ABŞ-ın Michigan ştatında yerləşən Detroit şəhərində hökm sürən leysan yağışlar həyatı iflic edib. Sel səbəbilə Detroit küçələrində onlarla sürücü maşınları ilə hərəkət etməkdə çətinlik çəkib. Şəhərdə havalimanı daxil olmaqla bütün magistral yolları su basıb. Çox sayda ev su altında qalıb. Qeyd edək ki, Detroitdə belə leysan yağışlar sonuncu dəfə 1925-ci ildə müşahidə edilmişdi.